Kaspia Mobile ölkəmizin mobil telefon bazarında yeni və fərqli ad. Kaspia Mobile Ltd. iPhone, BlackBerry, General Mobile, Philips, ZTE, HTC kimi mobil telefonlarının Azərbaycanda rəsmi və ekskluziv distributorudur. Şirkət haqqında və onun fəaliyyəti haqqında daha ətraflı isə növbəti materialımızda. Telefonlar hər zaman seçilir, təkcə onların funksiyaları deyil, sadəcə adlarının nüfuzu belə yetərlidir. BlackBerry, iPhone, ATC, ZTE kimi tanımış markalar da bu sıradadır. Ölkəmizdə sadaladığımız markaların geniş yayılmasında, populyarlaşmasında United Telekom'un böyük rolu var. United Telekom 2009-cu ildə Azərbaycan Respublikasında fəaliyyət göstərən mobil telefon, smartfon ixalçıları və istehsalçılarının Azərbaycanda rəsmi distributorları olan şirkətlər tərəfindən yaradılmış bir alyansdır. Alyansa Mobitel, Integral və Kaspia Mobile kimi böyük şirkətlər daxildir. Mobil telefon bazarında kifayət qədər nüfuzlu və tanınmış ad. Bu Kaspia Mobile'dir. Bildiyimiz kimi, Azərbaycanda mobil telefon bazarında azad rəqabət var. Bu rəqabət şəraitində Kaspia Mobile Ltd. Şirkəti istifadəçilərə ən keyfiyyətli telefonlar təqdim edir. Şirkət 12 oktyabr 1999-cu ildə ekskluziv efir vaxtının, GSM rabitə cihazı, aksesuarlarının yayılması, Azərbaycanda təmir xidməti və dünya bazarına yeni brend mobil telefonlarının ixracı üçün qeyd alınıb. Kaspia Mobile Azərbaycanda mobil cihaz və aksesuarların satışı eləcə də onların təmiri xidməti ilə Azərbaycan telekommunikasiya bazarına daxil olub və sürətlə inkişaf edərək hazırda dünya bazarında ən son brend mobil telefonlarının rəsmi distributoru olaraq fəaliyyət göstərir. Kaspia Mobile Ltd. BlackBerry, iPhone, General Mobile, Philips, ZTE, HTC kimi telefonlarının Azərbaycanda rəsmi ekskluziv distributorudur və bu da öz növbəsində müxtəlif kateqoriyadan olan müştəri bazası deməkdir. Qeyd etdiyimiz kimi, Kaspia Mobile şirkəti dünyaca məşhur bir neçə brendin ölkəmizdə rəsmi ekskluziv distributorudur və belə brendlərdən biri də Kanadanın Research in Motion'ın şirkətinin istehsalı olan BlackBerry smartfonlarıdır. Əsası 1984-cü ildə Kanadanın Waterloo şəhərində Yunan əsilli elektrik mühəndisi Mike Lazaridis tərəfindən qoyulmuş şirkət fəaliyyətə telekommunikasiya avadanlıqlarının istehsalı ilə başlasa da, ən böyük uğruna BlackBerry smartfonlarının istehsalı ilə imza atdı. Qısa zaman kəsiyində bütün dünyada məşhurluq qazanan bu smartfonlar Azərbaycan istehlakçılarının istifadəsinə 2010-cu ilin əvvəlindən etibarən Kaspia Mobile şirkəti tərəfindən təqdim olundu və yetərincə populyarlıq qazandı. Mobil telefon bazarında hər zaman ilklərə imza atan şirkət cəmi bir neçə ay sonra 2011-ci ilin noyabr ayından etibarən Azərbaycan mobil telefon istifadəçilərinə dünyaca məşhur daha bir brend smartfonu HTC smartfonlarını təqdim etdi. Belə ki, HTC cihazlarının bir qismi Windows əməliyyat sistemi, digər qismi isə Android əməliyyat sistemi üzərində istehsal olunur. Bu da öz növbəsində istifadəçilərə daha artıq seçim etmək imkanı yaradır. Son dövrlər elektronika məhsullarının istehsalı və satışında inqilabı sıçrayışlar edən dünyaca məşhur Apple korporasiyasının məhsulları Azərbaycan bazarından da yan keçmədi. 2012-ci ildən etibarən Kaspia Mobile, Apple şirkətinin məhsulları olan iPhone, iPad, iPod, Apple TV və MacBook-larının topdan satışı ilə məşğuldur. 2 il ərzində smartfon bazarında müştəri məmnuniyyəti qazanmış Kaspia Mobile şirkəti eyni zamanda bir neçə ənənəvi mobil telefonlarında ölkəmizdə rəsmi distributorudur. Bu sayədə ilk addım 2011-ci ilin noyabr ayında Türkiyənin General Mobile şirkəti ilə əməkdaşlıqdan başladı. Həmin tarixdən etibarən mobil telefon istehlakçıları münasib qiymətə fərqli bir dizayna malik yeni bir General Mobile telefonlara sahib ola bildilər. Ənənəvi telefon satışı bazarında müştəri tələbatını və yeniliyə ehtiyacı nəzərə alan Kaspia Mobile şirkəti 2012-ci ilin iyun ayından etibarən məişət texnikası sayəsində öz möhrünü vurmuş Philips şirkətinin telefonlarını mobil telefon bazarına çıxardı. Philips şirkətinin istehsalı olan telefonlar öz istifadəçisinə uzun müddətli enerji qənaət və 2 sim kartdan istifadə imkanı yaradır. Yuxarıda adları sadalanan brendlərlə yanaşı, Kaspia Mobile şirkəti ZTE və Sony mobil telefonlarında rəsmi ekskluziv distributorudur. Kaspia Mobile şirkəti mobil telefon bazarında daha çox ilklərə imza atmaqla yadda qalıb.
Şirkət mütəmadi olaraq mobil telefon istifadəçilərinə yeni modellər təqdim edir və onların satışını reallaşdırır. Onu da qeyd edək ki, şirkət satılan telefonlara 1 il zəmanət verir.